Hərbi əsirlərin qaytarılacağı ilə bağlı xəbər təxribatı idi. Bunu Azərbaycanın Qarabağ bölgəsindəki Rusiya sülh məramlı kontingentinin komandiri general-leytenant Rüstəm Muradov müsahibəsində bildirib, jurnalist ondan Ermənistan rəsmilərinin məhbus mübadiləsinin həyata keçiriləcəyini elan etməsinin səbəbini soruşub. O da yalan və təxribatdır. Onlardan soruşun, əhalini çaşdırırlar deyə cavab verib. Muradov qeyd edib ki, əsirlərin qaytarılması ilə bağlı heç nə planlaşdırılmamışdı və bu Bakıya işgüzar səfəri idi.